Diqqətlə, xitazan və ümumi kalsium. Nə üçün xitazanla ümumi kalsiumu ikisini bir yerdə deyirəm? Xitazan bilirsiniz ki, qırmızı xərçəngi xitinlə hazırlanmış bir məhsuldur və xitazanın belə bir gözəl xüsusiyyəti var ki, mədə bağırsağa çox gözəl təsir eləyir, qastritə çox gözəl faydası var, limfa düyülərində çox gözəl faydası var və eyni qaydada xitazan ümumiyyətlə hüceyrə səviyyəsində şişləri təmizləyən bir məhsuldur, analog olmayan bir məhsuldur. Kalsiyumla xitazanın ikisinin bir yerdə daha çox faydasına, məsələn, kalsiyumun mədə qıcıqlanmasına çox gözəl sakitləşdirici bir vasitədir. Və ikisini əgər mədədən xoradan, məsəl üçün, əziyyət çəkənlər varsa da, mütləq şəkildə kalsiyumla xitazanın ikisini bir yerdə istifadə etdikdə daha çox mükəmməl formada təsiri var. Amma bilirik ki, kalsiy bizdə analog olmayan bir kalsiyadır, iyonlaşmış bir kalsiyadır. Yəni, birbaşa qana sovrulması var. Bu kalsiyondan çöküntü verməyən bir kalsiyadır. Ümumiyyətcə kalsiyadır. Onurğuya da, bel ağrısına da, məsəl üçün, qırılıq yeyilməsinə də çox gözəl faydası olan bir kalsiyadır.